lazımdı. Günahsız insanları azat eləmək lazımdı. Və İlham Əliyev, sən gedəcəksən və getməlisən. Buradan sənə səslənirəm. Müsavat Partiyası Şirvan Təşkilatının sədri Əli Kiram Kurşudovun adından salamlayıram. Mən sizi dünən Qaradağ məhkəməsində buraxılması təhlükəlidir. Bizə göstəriş verilib ki, o buraxılmasın deyilən Müsavat Gənclər Təşkilatının sədri Əbülfəz Sadıq Bəyin adından salamlayıram. Həstə atasını Azərbaycan son illərdə geosiyasi rəqabətdə öz qonşularına uduzmağa başlayıb. Gürcüstandan geridəyik. Artıq Ermənistandan geriləməyə başlamışıq. Azərbaycanda əmək haqqları Ermənistandan kiçikdir. Gürcüstandan kiçikdir. Niyə? Azərbaycanda neft azdır. Azərbaycanda insanlar azdır. Azərbaycanda istedadlı, bacarıqlı kadrlar azdır. Niyə? İqtisadiyyatımızı qaldıra bilmirik. Bu məsələləri biz milletimiz, bu meseleleri biz, milletimiz, milletin meclisinde, milli mecliste onun temsilcileri tartışmalı olduğu bir vaxtda biz burada toplaşıp neyi müzakirə edirik? Biz onu müzakirə edirik ki, Azerbaycan adında, büyüklüğünde bir devletin prezidenti genç bir uşağı bırakmak istemir. Arur! Ve bu adamlar artık dünyanın gözünden o kadar düşübler ki, tabii ki sizin gözünüzden çoktan düşmüştüler. Sizin sesiniz oğurlayanda, arzularınızı oğurlayanda, evlatlarınızı orduda öldürende, hep saniye tıkanda sizin gözünüzden düşmüştüler. Ama sizden oğurladıkları, aslında halal pulları, özlerinin ruhu, ahlakı, meneviyatıyla kirlendirip, bugün kirli pul kimi dünyanın dört bir yanında yumağla meşhuldular. Sizi çok gözledik meydanlarda. Həbs olunduq, işdən çıxarıldıq, mübarizədən əl çəkmədik. Balaca bir ölkədə illərlə 150 nəfərə qədər məhbus olur həbsxanalarda. Amma bütün bunlara rəğmən bir anda dayanmadıq. Sizin bir gün harayımıza səs verəcəyinizə əmin olduq. Bugün artıq meydanlardasınız və mən buradan səslənirəm İlham Əliyev. Artıq Əla Həzrət xalqın özü meydanlardadır, hazırlaş! Bəli, biz toplaşmışıq bu meydana. Deyirik ki, əcəbə, necə olur ki, İlham Əliyevin ətrafında ancaq korrupsiyonerlər, oğrular nazir ola bilir? Rədd olsun! O xüsusi olaraq yalnız oğrulara mı vəzifə verir, yoxsa onun ətrafına kim gəlirsə oğruya çevrilir? 19 yanvarda bu stadionu doldurup Azerbaycan hakimiyetine mesaj verir ki 29 il bundan qabaq bizler, bizim atalarımız o zaman Sovet İmperiyasının karşısında duruş getirip Azerbaycan'a azadlık getirmişik. İndi biz de buradan beyan edirik. 19 yanvarda buradan başlanan hərəkat mütləq və mütləq xalqımıza şəxsi azadlıqlarını da qazandıracaq. Biz mütləq bu rejimdən azad olacağıq.